Ətrafdakı gözəllikləri görmək, zövq almaq, baş verənlərin fərqində olmaq məhz gözlərimiz sayəsində mümkündür. Onları qorumaq, qayğısına qalmaq üçün isə həm gigiyenik qaydalara, həm də qidalanma diqqət etmək lazımdır. Su içirəm, tez-tez su var, həm də meyvələr yeməyə çalışıram, normal vaxtında qidalanıram. Elə su tələbatımı ödəyirəm. Organizmin sağlamlığı həm də düzgün qidalanmadan asılıdır. Görmə qabiliyyətinə müsbət təsir edən əsasən antioksidantlar, C vitaminli, omega-3 ilə zəngin qidalardır. Həftədə bir dəfə dəniz məhsulları, balıq yemək tövsiyə olunur. İkinci olaraq omega-3 cəvizlərdə çoxdur. Yəni bildiyimiz qoz, fındıq, badam püstə 5-6 ədəd gündəlik normamızı qane edir. Ki halda, yüngül bişmiş halda, çox halda tərəvəzlərin qəbulu, xüsusən kökdür, qarğıdalıdır. Yəni sadə bir məhsul olmasına baxmayaraq qarğıdalı beta-karotinlə çox zəngindir. Bu üçün gözümüzün qidalanması üçün çox faydalıdır. Bir də əlbəttə ki bol su içmək gözlərimizin gigiyenasına qulluq etmək çox vacibdir. Göz xəstəliklərindən əziyyət çəkənlər də qida rejiminə diqqət etməlidirlər hər hansı bir göz xəstəliyindən əziyyət çəkiriksə əlavə olaraq qida əlavəsi dediyimiz kompleks şəkildə vitaminlər yazılır, təyin olunur həkim tərəfindən. Məsələn, lutein deyək, yaşa bağlı makul distrofiyanın müalicəsində lutein yetməməzliyi olur deyə mütləq lutein tərkibli və ksantin tərkibli kapsullar təyin olunur. Bu artıq xəstəliyin müalicəsinə yönəlik bir tədəridir. Kir sağlam qidalanma gözlərində fəaliyyətinə mənfi təsir edir. Ona görə də hər zaman faydalı ərzaqlara üstünlük vermək məsləhətdir. Nigəraliyeva, İlham Novruzov, Telesəhər